Marinoli Meriyasında Gənclər Şurası yaradılıb. Gənclər Şurasının ilk iclası isə 9 aprel tarixində keçirilib və ilk iclasda Vəli Dəmircəlov sədr seçilib. Nino Cinçaraoğlu və Aroma Kapyan isə onun müavinləri olacaq. Birinci iclası Nato Əlləzov Şuranın administratoru seçilib. Layihə Gənclər Agentliyi və Qırmızı Xaz Təşkilatı tərəfindən həyata keçirilir. Bu barədə məlumatı Marinol Merinin Gənclər İşi üzrə müavini Adil Əliyev verdi. Onun sözlərinə görə oxşar layihələr ölkənin hər bir bələdiyyəsində həyata keçirilir. Hazırda Marinol'un bilirsiniz 18 inzibativ aidliyi var, ancaq sadece 16 inzibativ aidlikdən biz şuraları qəbul etdik, şura üzvləri qəbul etdik. Çünki geri qalan 2 inzibativ aidlikdən hələ ki gənclər istek göstərməyib. Bunlar Kəpənək inzibativ aidliyi və Şamiyan inzibativ aidliyinə aiddir. Əvvəlcədən var idi bunlar üzvlərimiz, sonradan imtina etdilər. Çünki dərsləri ilə bağlı problem yarandığına görə qoşulmaq istəmədilər. Və biz yenə də axtarışdayıq. Ümid edirəm tez günlərdə bunu tamamlayacaq. Şuranın fəaliyyətinə gəldikdə isə şura tam şəkildə Marinol Bələdiyyəsinin həmçinin medianın həmçinin Sakribulonun bütün fəaliyyətlərində aktiv şəkildə qoşulacaq. Bələdiyyənin aldığı qərarlarda iştirak edəcəklər. Bu bizim üçün çox önəmlidir, çünki gənclərin də atılan addımlarda öz payının olmağı, düşüncəsinin və əməyinin olmağı çox önəmlidir. Çünki bələdiyyəyi birlikdə inşa etmək hər birimizin arzusudur. Adil Əliyevin bildirdiyinə görə, şuranın ilk iclası tanışlıq xarakter daşıyırdı. İlk iclası şura tərəfindən 5 fraksiyada yaradılıb. Fraksiyaları sağlam həyat, sport, kənd təsərrüfatı, ətraf mühit, insan haqları hansı ki öz nəzdində qadın və kişi bərabərliyi və bir çox insan haqlarına aid olan məsələləri daşıyacaq. Qeyri hökumət və hökumət təşkilatları ilə ünsiyyət və bunlarla əməkdaşlıq fraksiyası və s. Əlbəttə ki, fraksiyaların sayı arta bilər ehtiyac olduğu halda, amma hələ ki gənclərin özü bu şəkildə qərar verdilər. Və bundan əlavə hazırda gənclərin trening fasiləsi davam edir. Onlara fərqli-fərqli təşkilatlar tərəfindən şura necə fəaliyyət göstərməlidir və onların hüquqları nədir, onlar nə edə bilərlər, nə etməlidirlər kimi məsələlər üzrə dərslər alırlar. Marinol Merinin Gənclər İşi üzrə müavini Adil Əliyev Marinol Radiosu ilə söhbət zamanı bildirdi ki, Gənclər Şurasının üzvlərinin seçimi onların uğurlarına görə olub. Seçim mərhələsində Gənclər Agentliyi Qırmızı Xaç Cəmiyyəti iştirak etdi. Media sadəcə monitoring apardı. Yəni səs vermə və səs vermə kimi bir haqqı yox idi medianın. Sadəcə sorğuda və monitoringdə iştirak etdi. Qərarları isə adını çəkdiyim iki təşkilat aldı. Hazırki üzvlərimiz fərqli-fərqli fakültələrdə oxuyan tələbələrdir. Niyə belə bir seçim etdik? Çünki şurada hər bir sahədən üzv olmağının daha doğru olacağına inandıq. Misal üçün, beynəlxalq əlaqələr, inşaat mühəndisliyində oxuyan və yaxud da ki, müəllimlikdə oxuyan, tibdə oxuyan, bir çox sahədə oxuyan gənclərdən ibarət bir şura yarandı ki, onların fəaliyyəti tam şəkildə güclənsin. Marinol Merinin Gənclər İşi üzrə müavininin sözlərinə görə, şura ümumilikdə 22 nəfərdən ibarətdir. Şuraya 15 ərazi vahidliyinin hər birindən bir nəfər seçilib. Algeti, Marinol və Sadaqlı ərazi vahidliyindən isə 2 üzv qəbul olub. Gənclər Şurasının iclasları ən azı ayda bir dəfə keçirilməlidir. Növbəti görüşün isə may ayında keçirilməsi planlaşdırılır. Görüşlər şənbə və bazar günləri keçiriləcək.